Çox belə hisslər keçirdim də, nə deyim, kövrəldim də, ağladım da, torpağını götürdüm, torpağından öpdüm də, dizlərimi yerə qoyub əhd eləmişdim ki, gedəm də Gövhər ağa məscidində namaz qılam, ancaq remont getdiyinə görə qıla bilmədim, inşallah gələn dəfə. Çox böyük hisslər keçirdim, həm sevincli, həm kədərli, burada həm çox anlarımız olub, çox gözəl anlarımız olubdu. Demək olar ki, heç bir belə təsəvvür eləyə bilmədim ki, mən nə hisslər keçirdim. İsaq və Qəmər Nəsirovalar əslən Şuşanın Şirlan kəndindəndirlər. İşğaldan azad edildikdən sonra ilk dəfədir Şuşaya qədəm qoyurlar. Hələ ki, bəzi səbəblərdən doğma kəndlərinə gedə bilmədiklərini deyirlər. Şuşa şəhərini gəzməklə həm də kəndlərinin havasını alırlar. Sevincin həddi uğrudu yoxdur. Az qalmam ki, ağlayam, nə bilim, sevindiyimdən ne, bax belə, nə tərdiyim sizə, həqiqin anala. Yəni, 30 yəsən bir torpağa, bir vətənə, bir doğulduğun yerə, yurda ayağını basmaq qəfilərdən gəl, möcüzədir. Allah tala bizim o şəhidlərə rəhmət eləsin, Allah bizim o qazilərə ömür versin, Allah onları min budaq eləsin. Qəmər Nəsirova deyir ki, Şuşaya gəlişi bir müddətdən sonra minalardan təmizlənəcək doğma kəndinə gedəcəyi günün elə də uzaqda olmadığına əminlik yaradır. Ən böyük arzusu isə 30 ildən çox müddətdə ermənilər tərəfindən dağıdılan doğma ocağının yenidən qurulmasıdır. Şirlan sakini buna əminliklə inanır ki, bütün dağıdılan tiklilər və tarixi abidələr kimi dövlətimiz onların da doğma ocaqlarını yenidən tikib bərpa edəcək. Çox dəyişilibdir, dağılıbdır, çox dağıntısı çoxdur. Ancaq yenə də ondan öz gözəlliyini itirmir, öz təravətini itirmir. Bütün qarış-qarış gəzdik demək olar ki, hər bir yeri. Bütün buradan Şuşalılara da salam deyirəm. Burada necə, mən necə, iki körpəmi götürüb çıxmışam, düzdür, indi böyüyüblər, evləniblər. Necə ayaq yalın, baş açıq çıxmışıq və o vəziyyətdə də qayıdaram. Heç nə gətirmərəm, gələrəm, hər şeyimi burada quraram yenidən. Şuşadan Şuşalılara salam göndərən ailə, şəhərdə yenidən qurma işlərinin sürətlə aparıldığını, doğma yurtlarına dönəcəkləri günün yaxında olduğuna inandıqlarını deyirlər. Daşqın Abdullayev, Faiq Kərimov, Nərmin İbrahimova, Şuşa.